həyat öz qaydalarını bizdən icazəsiz yazdı. Əgər həyatı biz yaşamaq istəyiriksə, mütləq o qaydalara riayət etməliyik. Amma bizim də öz qaydalarımız var. Bizim də öz istəklərimiz, arzularımız, xəyallarımız var. Biz də öz arzularımızın arxasınca getmək istəyirik. Həm də yorulmadan, bezmədən. Bəlkə də həyatın ən böyük dəyəri elə budur. Onunla mübarizə aparmaq. Ölənə kimi mübarizə aparmaq. Məğlubiyyət həyatın sonundadır. Onsuz da biz məğlub olacaq. Necə ki, bizim sevdiklərimiz, bizim doğmalarımız məğlub olub həyatın qarşısında.